taksi sürücülərinin yolun hərəkət hissəsini tutaraq nəqliyyatın hərəkətinə mane olması faktına Nəqliyyat Nazirliyi də münasibət bildirib. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin səlahiyyətli nümayəndəsi Əmrah Cəfərov bildirib ki, taksilərin dayanacaqlardan kənar saxlaması ilk növbədə onlar üçün nəzərdə tutulmuş ərazilərdə şəxsi avtomobillərin park edilməsi ilə əlaqədardır. Bütün bu halların qarşısını almaq üçün birinci növbədə həmin taksi meydançalarındakı şəxsi avtomobilləri çıxarmaq lazımdır. Taksi dayanacaqlarında dayanırlar. Taksilər məcburiyyət qarşısında qalır, onlara nəzərdə tutulan yerlərdə dayanmırlar. Parakənd şəklində o isə gəlib nəqliyyat vasitələrinin hərəkətinə böyük maneçilik edirlər. Bu barədə onlara tədbir görüləcəkdir. Ümumiyyətlə 20 yanvar ərazisində müəyyən işlər aparılıbdır. Avtobusların, marşrutların qısaldılması, müəyyən marşrutların əcəmi istiqamətində keçməsi, müəyyən marşrutların beynəlxalq avtovağzala keçməsi bunun özü böyük bir işdir. Özdür. İndi bu taksinin əlaqədar proqram var, elə bugün yəqin ki, nahardan sonra bununla əlaqədar biz reyd keçirdəcəyik. Reyd zamanı rəhbəri tərəfindən tapşırıq ki, belə halların qarşısı tam alınsın.